Son dəqiqə. Üzücü xəbər gəldi. Herkesin sevimlisi Nasperi Dostəliyeva ağır itki baş verdi. Ətraflı videoda. Əziz izləyicilər kanalımıza abunə olmağı və bəyənməyi unutmayın. Öncədən təşəkkürlər. Müğənni Zeynəb Dostəliyeva vəfat edib. Kultas xəbər verir ki, bu barədə sənətçinin bacısı, xalq artisti Nasperi Dostəliyeva məlumat yayıb. Xatırladaq ki, müğənni bir neçə gün əvvəl qaraciyər və böyrək ağrıları ilə xəstəxanaya yerləşdirilmişdi, deyə məlumatda bildirilir. Mərd TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.